Əsl jurnalistikə bəli, təbii ki, obyektiv olmalıdır. Əgər reportyorluqdan söhbət gedirsə, müəyyən bir məsələni araşdırırsa, bütün tərəflərin mövqeyini ortaya qoymalıdır. Məsələni maksimum reallığa yaxın şəkildə təqdim etməlidir. Milli mənəvi dəyərlərin təbliğinə ən çox üstünlük verməli dövlət televiziyası, ictimai televiziya və onlar da bu iş nöqtəsindən son vaxtlar xüsusilə gözəl gəlirlər. Yəni, vaxt, yaş, təcrübə insanlara çox şey qazandırır. Yəni, 15 il ərzində dünya nə qədər inkişaf edibsə, Azərbaycan nə qədər inkişaf edibsə, mənim də təfəkkürüm ən az o qədər inkişaf edib. Azərbaycandan danışırıqsa, Azərbaycanda hal-hazırda ən gözəl, ən yaxşı televiziya, mənim fikrimcə, ictimai televiziyada imkanları filan da nəzərə alınsa, yaxşı iş görürlər, yaxşı, o imkana uyğun yaxşı işlər görürlər.